Salam, axşamınız xeyir olsun. Muğan Xəbərin 21.00 olan buraxılışını Şahnum Qasımovanın təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarımıza baxaq. Azərbaycan Müdafiə Nazirliyi Ermənistana xəbərdarlıq edib. Noyabrın 10-undan şagirdlərin elektron yerdəşməsi prosesi başlayır. Yenidən həm məktəb daxilində sinifi, həm də məktəbi dəyişmək mümkün olacaq. Şirvan şəhər sakinləri yaranan problemlə bağlı Muğan televiziyasına müraciət ediblər. Bəs onların problemi həll olundu mu? Az sonra Muğan xəbərdə. Azərbaycan Müdafiə Nazirliyi Ermənistana xəbərdarlıq edib. Ermənistan kütləvi informasiya vasitələrində Ermənistanın Müdafiə Naziri Arsak Karapetyanın Rusiya sülh məramlarını müvəqqəti olaraq yerləşdirildiyi Azərbaycan ərazilərinə qanunsuz səfər etməsi barədə məlumat verilmişdi. Ermənistanın hərbi siyasi rəhbərliyini xəbərdar edirik ki, Azərbaycan ərazilərinə bu kimi qanunsuz səfərlərin həyata keçirilməsi təkrarlandığı hallarda Azərbaycan Respublikasının qanunlarını rəhbər tutaraq aqressiv separatizmin və terror təxribat əməllərinin qarşısının alınması məqsədi ilə zəruri tədbirlər həyata keçirilməkdədir. Biləsuvar şəhərinin Bədiri kənd ərazisində görünən mənzərə acınacaqlıdır. Belə ki, sakinlər deyir ki, uzun müddətdir məişət tullantıları ərazidən daşınmadığı üçün evlərimizdən üfunət qoxusu çəkilmir. Biləsuvar şəhərinin Bədili kənd ərazisində görünən mənzərə acınacaqlıdır. Belə desək, sakinlər zibilin içində yaşayır. Hər tərəf ifunəti verir. Ətraf mənzərə isə zibil poligonunu xatırladır. Zibillikdə küçətləri dolaşır. Yaxınlıqda əhalinin istifadə etdiyi su kanalı keçir. Sakinlər deyir ki, uzun müddətdir ki, məişət tullantıları ərazidən daşınmadığı üçün evlərindən ifunət qoxusu çəkilmir. Oturmaq olmur, evdə yiyindən otura bilmirik. Soldakı ev mənimdir, bu şəhid evinin arxasındakı ev mənimdir. İtlərdən də toyuqcuza da saxlayan biri, hamısı doluşur, bir 30-40 dənə gecə itləri yığışır, bu düz itlər zatlar. Yəni deməyəm odur ki, Əzbəyev kanalıdır, içməli suyun da qırağı, həmin o zibildə gedib tökülür çaya, Əzbəyev kanalına, o Əzbəyev kanalından da bizim Beləsovar cəmatı bütün kətlər su için, kənd cəmatı zadır. Hamı onunla su içir. Bundan qabaq hələ Mahirin vaxtında, icra həkimi Mahirin vaxtında mən şikayət eləmişəm. Hələ 2 il bundan qabaq, hələ də zibil qabı gəlmir. Ümid edirik ki, yaxın zamanlarda sakinlərin bu problemi həllini tapar. Niyə qələbəmizə sevinə bilmirik? Hər dəfə olduğu kimi yenə də bir sıra insanlar zəfər günündə millətin sevincini qınamağa, bu barədə əks fikirlər səsləndirməyə başlayıb. Bəs onları nə məcbur edir ki, uzun illərdir yolunu gözlədiyimiz qələbəyə sevinməyimizi qınaq obyektinə çevirirlər. Bu haqda kulturoloq Aydınxan Əvilov kanalımıza danışıb. Dünən bütün ölkədə şanlı qələbəmizin il dönümü qeyd edildi. İnsanlar bayraqlarla küçələrə axışıb, vətənpərvərlik şüarları səsləndirərək sevinir, gülüb əylənirdilər. Xalqımızın sevinməyi əbəs yerə deyil. Onlar bu anı uzun illər boyunca həsrətlə gözləyib. Lakin 5 barmağın 5-i də bir olmadığı kimi bir sıra insanlar da sevinənləri qınamağa başlayıb. Sosial şəbəkələrdə yenə əks fikirlər səsləndirilib. Bu haqda kulturoloq Aydınxan Əbilov kanalımıza açıqlama verib. O bildirir ki, insanlar müxtəlif olduğu kimi onların fikirləri də müxtəlifdir. İnternet və sosial şəbəkələrdə bir neçə nəfərin yazdığından belə çıxmasın ki, insanlar, millət, 55 milyonlu dünya azərbaycanlılar bu zəfərli qələbəyə sevinmirlər. Bu səhv fikirdir. Yəni dünən sıra gün gecə də özünüz gördünüz, dünəndən bu yana xeylən bayram günləri, bayram bayrama qatışa bilirik ki, həm zəfər bayramı, həm bayraq bayramı istər-istəməz bayraq günü, istər-istəməz millətin böyük bir sevincini özündə əks etdirir. Əlbəttə, Azərbaycan cəmiyyəti dünyanın hər ölkəsində olduğu kimi monolit deyil. Yəni, onun müxtəlif qrupları, müxtəlif istiqamətdə işləyən insanları var və hər kəsin də fikri müxtəlif ola bilər. Amma
bu dominant fikir deyil. İstənilən halda böyük bir qələbə çalınıb. Yəni əsrlər boyu bizim gözlədiyimiz Azərbaycanın müharibə qələbəsi, zəfəri, özünün milli zəfəri bayram edilir və buna sevinmək lazımdır. İnsanlara nə lazımdır? Millətə, cəmiyyətə nə lazımdır? Böyük bir bayram, torpaqların bütövləşməsi, Azərbaycanın bütövləşməsi, Qarabağın Azərbaycan olması. Bu baxımdan bu qələbənin yeri şübhəsiz ki, yalnız Şimali Azərbaycan yox, dünyanın hər yerində yaşayan azərbaycanlılar üçündür. Fikir verin, biz haçan belə görmüşük ki, Azərbaycanın hansısa bir bayramı, milli qələbəsi, kiçik ya böyük fərqi yoxdur. Azərbaycandan kənarda da bayram edilsin. Fikir verin, dünyanın hər yerində, Amerikada, Rusiyada, Avropada, Türkiyədə, Dubayda, hətta belə şərq ölkələrində belə, Malaziyada, Çində belə Azərbaycan diasporası, Azərbaycanlar yaşayan hər yerdə bu bayram böyük coşqu ilə qeyd edilir. Və əlbəttə biz insanların fikir azadlığının tərəfdarıyıq, amma elə şeylər var ki, o bölünməz, o mübahisə edilməz. Bu baxımdan da Zəfər bayramı da həmin o milli dəyərlərdən biridir. Bəzi insanları başa düşürəm, bir qədər iqtisadi vəziyyətin sıxıntılı olması, sosial gərginlik, ümumi ictimai psixoz, koronavirus qadağaları, işsizlik, maliyyə vəsaitinin itməsi və bütün dünyada gedən ekonomik eniş Azərbaycan insanlara təsir edib. Amma gəlin baxaq, 2-ci dünya müharibəsində vəziyyət nə yerdə idi, düzdürmü? 2-ci dünya müharibəsində bundan da aclıq, səfalət, ölkənin yarısından çoxu dağılmışdı, milyonlarla insan məhv olub getmişdi, amma qələbə, Kremlin qabağındakı qırmızı meydanda qələbə paradını insanlar necə keçirirlər və 10 il ərzində bütün ölkəni onlar təzədən qurdular və Azərbaycan insanı məyər Ruslardan, Sovet insanı, az Sovet insandandır zəifi 44 gün ərzində 30 illik müharibəni qalib gələn Azərbaycan insanı sözsüz ki, buna da dözər və Qarabağdan sonra Azərbaycan daha inkişafına xidmət edən yeniliklər edəcək və buna görə məhz sevinmək lazımdır. İnsanlar müxtəlifdir və onların fikirləri müxtəlif ola bilər. Bunlar yanlış ola bilər, bunlar ümumi cəmiyyətin fikrindən ayrı ola bilər, səhv ola bilər, amma buna görə represiya etməyə dəyməz. Buna görə digər düşünənləri vurub, öldürmək, kəsmək, sən bizdən deyilsən, sən bu millətdən deyilsən, sən erməlisən deyib həm sıxışdırma olmaz. Çünki bilirsiniz ki, yeniyetmə və gənclər daha çox bu fikirlə irəli sürürlər və sosial şəbəkələrdə daha çox yeni nəsil nümayəndələrdir və yeni nəsil nümayəndələrinə ayrı bir fikir söylüyür deyənə, fikir müxtəlifliyi var deyənə onları yıxıb sürümək, onları məhv eləmək, onların fikir müxtəlifliyini bir qaralamaq mümkün deyil və lazım da deyil. Yoxsa onlar bizim əlimizdən tamam çıxıb gedə bilərlər və qaça bilərlər, digər xalqların, digər millətlərin, qara qüvvələrin təsiri altına düşə bilərlər. Amma biz onlara izah edə bilərik, biz onlara göstərə bilərik. Necə ki, ölkə prezidenti İlham Əliyev cənabları silahlı qüvvələri götürdü Şuşada Zəfər bayramını qeyd etdi. Necə ki, xanım Mehriban xanım Əliyevə də onun yanında bir yerdə onlar Azərbaycanın növbəti dəfə gəzdilər və bayramı yalnız Bakının mərkəzində, atəşfəşanlığın altında yox, məhz Şuşada, məhz Qarabağın özündə keçirməklə məcburi köçkünlər, qaçqınlar Türk dünyasına, dünyanın özünə mesaj verdilər. Biz Qarabağda artıq müharibəni bitirmişik, bir çox problemlərin həllinə çalışırıq və bu problemləri dinc yolla yerinə yetirmək istəyirik. Baxın, bu istiqamətdə biz gənclərimizə və cəmiyyətimizə geniş kütlələrə başa sala bilsək, əlbəttə ki, heç bir problem olmaz. Aytac Ali, Elnur Ağazadə, Muğan TV. Gürcüstanda müxalifət partiyasının dəstəkçiləri Azadlıq meydanına toplaşıblar. Aksiya iştirakçılarının əsas tələblərindən biri Saakaşvilinin özəl xəstəxanaya yerləşdirilməsidir. Gürcüstanda bir neçə müxalifət partiyasının dəstəkçiləri Azadlıq meydanına toplaşıblar. Muğan televiziyası yerli mətbuata istinadən xəbər verir ki, paytaxtla yanaşı bölgələrdən gələn müxalifət tərəfdarları da müxtəlif yerlərdə toplaşaraq Azadlıq meydanına doğru yürüş ediblər. Aksiya iştirakçılarının əsas tələblərindən biri Saakaşvilinin özəl xəstəxanaya yerləşdirilməsidir. Qeyd edək ki, Azadlıq meydanına toplaşan etirazçıların digər tələbi və planları yaxın dəqiqələrdə bəyan ediləcək. Mitinqlə bağlı təhlükəsizlik tədbirləri gücləndirilib. Dövlət qurumlarının binaları ətrafına əlavə polis qüvvələri səfərbər olunub. Грузинская оппозиция выдвинула властям ультиматум. Группа поддержки Михаила Саакашвили дала ровно сутки на госпитализацию опального политика. В противном случае обещали новые масштабные протесты. Ранее адвокат Саакашвили заявлял, что его подопечный объявил голодовку, которая ударила по здоровью. Якобы у него начались провалы в памяти. Впрочем, судя по этим кадрам, проблем с питанием у бывшего лидера Грузии явно нет. Еще одна акция состоялась у парламента в Тбилиси. Тысячи противников Саакашвили перекрыли проспект Руставы.
Саакашвили. Митинг прошел мирно, его участники заявили, что не позволят экс-президенту вернуться к власти никогда. Cəlləbat rayon sakinindən narkotik və silah sursat götürülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Cəlləbat rayon polis şöbəsi və dövlət təhlükəsizliyi xidməti əməkdaşlarının birgə keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Lekin kənd sakini İmanov saxlanılıb. Noyabrın 10-undan şagirdlərin elektron yerdəşməsi prosesi başlayır. Yenidən həm məktəb daxilində sinifi, həm də məktəbi dəyişmək mümkün olacaq. Tədris ilinin başlaması və siniflərin komplektləşdirilməsi məqsədi ilə bu il sentyabrın 12-sindən etibarən şagirdlərin elektron yer dəyişməsi müvəqqəti olaraq dayandırılmışdı. Noyabrın 10-undan prosesə yenidən başlanır. 2 aya yaxın, yəni uzun müddətli fasilə bəzi problemlərə səbəb olub. Noyabrın 10-undan şagirdlərin elektron yer dəyişməsi prosesi başlayır. Yenidən həm məktəb daxilində sinifi, həm də məktəbi dəyişmək mümkün olacaq. Ekspert Kamran Əsədovun sözlərinə görə, sözügedən proses yalnız sye.edu.az portalı vasitəsilə həyata keçirilə bilər. Bu il sentyabrın 12-sindən isə həmin portalın fəaliyyəti dayandırılmışdı. Ekspert deyir ki, 2 aya yaxın, yəni uzun müddətli fasilə ortaya bir sıra problemlər çıxarıb. Ən əsası 6000-dən çox şəxsin təhsil alma hüququ məhdudlaşdırılıb. Kamran Əsədov deyir ki, noyabrın 10-u saat 11:00-dan etibarən sistem bərpa edilsə belə, xüsusilə 1 və 11-ci siniflərin məktəblərini dəyişmələri çətin olacaq. Qeyd edək ki, şagirdlərin elektron yer dəyişməsi prosesi hər il tədris ilinin başlaması və siniflərin komplektləşdirilməsi ilə əlaqədar olaraq müvəqqəti dayandırılır. Təhsil eksperti Kamran Əsədov deyir ki, hər il bu fasilə 3 həftəyə dək çəksə də bu il 2 ay davam edib. Aytac Ali, Elnur Ağazadə, Muğan TV. Şirvan şəhər sakinləri problemlə bağlı kanalımıza müraciət ediblər. Yol və yol kənarında zibiliyin tökülüb qalması nəticəsində hər tərəfə yayılan ifunət qoxusu vətəndaşları narahat edir. Məsələ ilə bağlı əməkdaşımız İbrahim Vəzirov adiyyatı qurumlarla əlaqə saxlayıb, daha ətraflı reportajda izləyək. Şirvan şəhərinin Naxçıvan küçəsində yaşayan bir qrup sakin yaranan vəziyyətdən narazıdır. Haqlı narazılıqları da elə göz önündədir. Küçədən keçən yol bərbad vəziyyətdə, küçənin özü isə tamamilə üfünətin içində itib batır. Zibilliyə qərq olan küçə keçilməz yol problemi sakinləri lap təngə gətirib. Vətəndaşlar kömək istəyir. Şirvan şəhəri Naxçıvan küçəsi 359C ünvanında yaşayan Paşayev Şəmsi Quluoğlu. 2014-cü ildən mən burada yaşayıram. 2014-cü ildən sonra burada çəkilən asfalt Qrabildə öz hesabımıza təşkil edib yığmışıq. Yollarımız bərbat haldadır. Biraz yağış yağan kimi uşaqlarımız məktəbə gedə bilmir. Çox çətinlik çəkilir. O biri küçəyə asfalt çəkilir, bu küçəyə asfalt çəkilir. Elə bil ki, biz başqa bir planetdən gəlmişik. Mən hər il dövlətə, bələdiyə gəlir, qapının ağzını kəsir, 52 manat mən pul ödəyirəm. Hər il 52 manat çöklər də yığıram, bələdiyə pul ödəyirəm. Soruşanda ki, bələdiyə nə üçündür? Bələdiyə bizim yolumuzu, necə deyərlər, bu abadlıq işlərin, zibil məsələsin həll eləməlidir. Elə pılı alır, çıxır, gedir. Biz kimə müraciət edirik? Və nə qədər də biz ərizə yazmışıq, onun qonşu yığılıb. İcra hakimiyyətinə, keçən il yazılmışdı kütləvi surətdə. Cavab nə oldu? Cavab heç nə. Cavab yox. Mənim dediyim budur ki, elə bil ki, bu Naxçıvan küçəsi hər yerdən, necə deyərlər, pəzri dolunur. Sağ tərəfdə küçədə asfalt olur, sol tərəfdə. Bizim günahımız nədir? Orada bu qədər evlər var burada. Mənim deyəcəyim bu. Xarş eləyirəm, hər qədər təşkilatlar. Yəni, bu barədə, necə deyərlər, bir... Biz üçün bir çıxış yolu, biz üçün bir, necə deyirlər, bizə kömək gəlsin. Mənim deyəcəyim bu qədər.
Kanalımıza daxil olan bu şikayətdən dərhal sonra əməkdaşımız İbrahim Vəzirov sakinləri ən çox narahat edən məsələ ərazidə baş alıb gedən məişət tullantıları ilə bağlı aidiyyatı qurumlara müraciət edib. Onun müraciətindən sonra ərazi tullantılardan təmizlənib. Ümid edirik ki, sakinlərin yol problemi də tezliklə öz həllini tapar. Aytac Ali, İbrahim Vəzirov, Rüfət Əzizov, Muğan TV. Belə, mənim sizə çatdıracaqlarım bu saata və bugünə bura qədər idi. Qarşıda isə sizi həmkarım Aytac Canlinin təqdimatında sabaha olan hava proqnozu gözləyir. Bizi YouTube, Facebook, Instagram və Telegram ünvanlarımızdan da izləyə bilərsiniz. Növbəti efir vaxtında görüşmək ümidi ilə bizi izləməyi unutmayın. Noyabrın 10-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən, gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Arabir güclənən cənub-qərb küləyi gündüz güclü şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-12, gündüz 14-17 dərəcə. Bakıda gecə 9-11, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 767 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Tibbi meteoroloji xəbərdarlığı əsasən, noyabrın 10-u gündüzdən 12-sinə dək Bakıda və Abşeron yarımadasında güclü xəzri küləyinin əsəcəyi və temperaturun ötən günlərlə müqayisədə xeyli aşağı inəcəyi gözlənilir ki, bu da əksər əhali üçün əlverişsizdir. Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşama doğru arabir yağış yağacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək.